Hər vaxtınız xeyirli olsun. Masazırda 9 mərtəbəli binanın 5-ci mərtəbəsində tam təmirli vəziyyətdə 60 kvadratdan ibarət 3 otağa düzəlmə mənzilimiz satışdadır. Bura mənzilin bir yataq otağı. Göründüyü kimi burada da dəhlizdə, deməli koridorda dəhlizdə döşəməsi istilik sistemidir. Burada mətbəxi yerləşir. Burası hamam otağıdır ki, bu da metlaq kafelidir. Tam təmirli vəziyyətdə və döşəməsi də istilik sistemidir. Binanın sənədləri verilib, mənzillərə də artıq sənədlər verilir. Yəni tam sənədlidir. İpoteka ilə də mənzilləri əldə etmək olar. Binada müxtəlif ölçülərdə mənzillər artıq tam təmirli vəziyyətdə satışa çıxıbdır. 50 kvadratdan tutmuş, yəni üzü yuxarı neçə kvadrat istəsəz mənzillər artıq satışdadır. Bura balkonu. Gördüyünüz kimi kompartmentində yeri orada hazır və qaz sayğacında yeri qoyulubdur. O da qoyulub, qaz sayğacları da artıq qoyulacaq. Bura zal otağıdır. Kondisioner üçün də işıq xətti çəkilibdir. TV üçün də işıq xətti çəkilib. Otağın qapıları artıq qoyulubdur burada. Bu da mətbəxini göstərdim. Və bura isə üçüncü bir otağı. Ev bir daha qeyd edim ki, 60 kvadratdan ibarətdir. Sənədləri də var. Yəni ipoteka ilə də ev almaq istəyənlər mənzilləri əldə edə bilərlər. Evin qiyməti 90 min manat dəyərləndirilir və 90 min manata satılır. Bu ev haqqında və digər başqa evlər haqqında əlavə məlumat almaq istəyənlər aşağıda və ekranda göstərilən nömrələrlə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərlər.